Davam eləyirəm 6-cı ilə. Kinoya gələn 47 tamaşaçıdan, yəni tamaşaçıların sayı oldu 47 nəfər, valideynlərin sayı 24 nəfər, uşaqların sayı hələ bilmirəm. Məndən istəyəndən də uşaqların sayı idi. Deməli, neyəcəm? Cəmdən bütün tamaşaçıların sayından valideynlərin sayını çıxacağam. 47 çıx, - 24. 7 - 4 = 3, 4 - 2 = 2. 23. 7-ci də 88 ədədindən neçə çıxsaq 62 alınar. Bunu tapmaq üçün nə edəcəm? Baxın, bu şəkildədir bu misal. 88-dən neçə çıxsam, yəni dama çıxıram, bərabərdir 62. Bu damanı tapmaq üçün də, yəni çıxılanı tapmaq üçün də nə edəndim? Azalandan fərqi çıxırdım. 88 çıx, - 62 = 8 - 2 6 2, 8 - 6 2 26. Cavabım olacaq 26 C variantı. 8-ci də. Azalanın 6 onluq 4 təklik. 6 onluq 4 təklik neçədir? 64. Çıxılanını isə Bir onluq, iki təklik olduğu çıxma əməlində fərq neçəsə olar. Bir onluq, iki təklikdə neçəsidir? 12. Bərabərdir cavab eləyəcək 52. B variantı. 9-cu da da deyir ki bizə 66-dan sonrakı 3-cü ədədlə. 66-dan sonrakı 3-cü ədəd deyirsə nə edirəm? 66-nın üstünə 3 gəlirəm. Bərabərdir 69. 28-dən əvvəlki 3-cü ədəd. 28-dən əvvəlki deyilsə, 28 - 3 = 25. Fərqi nəchsə olar? Yəni ki, 69-dan 25-i çıxanda nəchsə qalar? 9 - 5 = 4, 6 - 2 = 44. Cavab olacaq 44 C variantı. 10-cu da da deyir ki bizə Ailənin çəkisi 55 kq-dır. Düylən elə bir-bir yazaq şərtimizi. Ailənin 55 kq-dır. Bu isə deyir, yəni 55 Leylanın çəkisindən 12 kq çoxdur. Bu nə deməkdir? Ə, çoxdur deməyini anlamayın, uşaqlar. Bu həmin 55 çoxdur bizə deyir ki, 55 bu naməlum ədəddən çoxdur. Yəni 55 çoxdur Leylanın çəkisindən. Leylanın çəkisindən çoxdur demək ailənin çəkisi. İndi Leylanı tapmaq üçün nə edəcəm? 55-dən çıxacam 13-ünü. Bərabərdir 5-3=2, 5-1=4, 42. Deməli Leylanın çəkisi oldu 42 kq.